müəllim son mətbuat konfransından bildirdi ki, biz gördük ki, Qarabağdan gələn oyuncular sonradan oyun istədiyi kimi alınmır. Yəqin sən və digərləri də aiddir bu səhiyyə. Necə düşünürsən? Bəlkə Qarabağ elə biz sizin, futbol, həm siz üçün kariyə baxımından ən yaxşı yerdir, parlaq yerdir bu səhiyyə. Ola bilər, yəni ola bilər. Çünki ümumiyyətcə mənə görə Qarabağda oynamaq, Qarabağ yəni elə komandadır ki, əgər orada məsuliyyətli yanaşırsan seçkinə, çox çalışırsansa və verilən tapşırıqları yerinə maksimum yetirməyə çalışırsansa, o komandada yəni uğurlu olacaqsan. Çünki Qarabağ həqiqətən yəni fərqli komanda, yəni sözlə ifadə edə bilmərəm. Orada oynamaq başqa bir hissi, başqa bir şeydir. Ola bilər ki, yəni hər halda hoca deyirsə elədir, yəni ümumiyyətlə qədəmi görürük, amma ola bilər daha çətindir başqa ölkələrdə falan oynamaq, uyğunlaşmaq ora Qarabağdan sonra. Amma hədən yəni belə kimi ola bilər ki, iş başlarda çətin olsun, amma inşallah. Müsa, çalışalım.